Azərbaycanda akkreditasiya olunmuş səfirlər, hərbi ataşərlər ölkəmizə qeyri-rezident əsaslı akkreditasiya olunmuş diplomatlar Ağdama səfər ediblər. Xarici diplomatları Prezidentin köməkçisi, Prezident Administrasiyası Xarici Siyasət Məsələləri şöbəsinin müdürü Hikmət Hacıyev müşahidə edib. Diplomatlar işğal dövründə ermənlərin Ağdamda törətdikləri dağıntılar və hazırda Ağdamda aparılan quruculuq işlərlə tanış olublar. Əvvəlcə Ağdamda Qarabağ xanlığının banisi Pənahəli xanın sarayının yerləşdiyi əmirat kompleksi ziyarət edilib. Cümə məscidindən baş çəkən diplomatlara ermənlərin işğal dövründə məscidə törətdikləri vandallıq barədə məlumat verilib. Onlara Ağdam dram teatrının qalıqları da nümayiş etdirilib. Zədək, Əvvəlum deyim ki, mən bir neçə ay əvvəl bizim yüksək səviyyəli nümayəndə heyəti ilə birlikdə burda olmuşam. Onlar işğaldan azad olunmuş əraziləri ziyarət edən ilk nümayəndə heyəti idi və bir neçə aydan sonra məndə yeni bir təəssürat yarandı. Bir tərəfdən müşahidə məntəqəsi kimi istifadə olunan və yeganə salamat qalmış məsciddən başqa dağıdılmış ərazilər. Bir tərəfdən də mən burdakı böyük yol qovşaqlarının tikintisini və yeni infrastrukturun yaradılmasını görürəm. Mən hətta yeni əkilən ağacları görürəm üşəm ki, bu gələcəkdə salınacaq bağların və parkların salınmasına mühüm rol oynayacaq. Bu həm də vacib və simvolikdir. Məncə 30 il bundan əvvəlki xatirələrdə olan Ağdamın yenidən daha da çiçəklənməsi və gözəlləşməsi Azərbaycanın əsəl vizit kartı olacaq. Yəqin ki, yeganə təəssüf doğuran məqam ondan ibarətdir ki, bu işlər müəyyən vaxt aparacaq. Çünki infrastrukturun qurulması, ərazilər minalardan təmizlənəndən sonra baş verir. Başqa ölkələrin təcrübəsi göstərir ki, bunun üçün kifayət qədər vaxt və vəsait sərf edilməlidir. Göründüyü kimi Azərbaycan hökuməti bu şəhəri yenidən bərpa etmək üçün maksimum gücünü sərf edir. Şəhəri bərpa etmək. Diplomatik korpusun nümayəndələri Şahpulaq qalasını da ziyarət ediblər. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov diplomatlara Şahpulaq qalasının tarixi və erməni vandalizmi barədə məlumat verib. Xarici diplomatlar Qiyası kənd məscidinə də baş çəkiblər. Əslində mən birinci dəfədir ki bura gəlirəm. Əvvəlcə gözləməyə inanmadım. Şəhər tamamilə dağılıb. Mən belə bir şey görməmişdim. Buranı doğru olaraq Qafqazın Hərasimə sadlandırırlar. Hər şey dağıdılıb. Demək olar ki, həyat izi qalmayıb. Mən ümid edirəm ki, yenidən qurma işləri uğurla gedir və yenidən qurma işlərində İran kimi dost ölkələr bu prosesdə yaxından iştirak edəcək. Eyni zamanda diplomatlar Ağdam şəhərinin başplan əsasında yenidən qurulacağı barədə məlumatlandırılıblar.